Digər bir yol nəqliyyat hadisəsi isə Zaqatalada qeydə alınıb. Avtomobilin qaz xəttinə çırpılması nəticəsində 320 abonent qazsız qalıb. Hadisə rayonun Yengiyan kəndində baş verib. Kəpənəyçi kənd sakini sükana idarə etməni itirərək avtomobilini qaz xəttinə çırpıb. Maşında olan iki nəfər sərnişin yüngül xəsarət alıb. Avtomobilin mühərrik hissəsində və qaz xəttində yanğın olub. Təbii qazın verilişi kəsildikdən sonra xəttdə baş verən yanğın sönüb. Faktla bağlı araşdırma aparılır. 60'lık evin içinde baktık yanıyor, partlıyor da çıktık çöle, baktık burada yanıyor ucuda, üstü ucu gidiyor, cemaat kömekli şeylerdiler, çıkarttılar, temizlediler, daha su attık, karaldı. Pajarın da gelip çattı, içeri gidiyordu, olmadı da buranı karalttılar da söktüler, töktüler ki eve gitmesin diye içeri.